Qubada kəndə hücum çəkən canavarlar sakinlərin heyvanlarını parçalayıb. Hadisə rayonun Ucqardağ kəndlərindən olan Aydın kəndində baş verib. Səhər saatlarında həyətlərə girən yırtıcılar bir neçə sakinin təsərrüfatına ciddi ziyan vurub. 20 başdan yuxarı xırda buynuzlu heyvanı parçalayıb. Onlardan onu tələf olub. Kənd sakini Vasif Tarverdiyevində deyəninə görə həmin qoyunlar köməkli məqsədi ilə rayon məşğulluq xidməti tərəfindən verilibmiş. Baş verən hadisə ilə bağlı baytarlıq xidmətinə məlumat verilib. Cənaviarlar sakinlərə təxminən 4000 manat məbləğində ziyan vurub.